X üzərinə gəlir Y alınır 2Z B, S, T başlanğıc sərf olma tarazı. Davam elə indi. Hara yazacağım indi? İlkin qatılıqları verib A. Onları hara yazmalıyam? A-nı. A-nı başlanğıca. 2, 4 B-ni tarazlığa. Sonra indi necə yazacağım? Sonra necə yazacağım indi? Uşaqlar, onda mən sərf olunmaya X üçün nə yaza bilərəm? X-in sərf olunmasına. İndi X-in sərf olunmasına nə yazacağım? Açıq 2. Y-də açıq 4. Burada yaza bilərəm B. Düzdür. Bunu yazdım. Bizdən B-ni istəyir əslində. Mən burada nə görürəm uşaqlar? Bir də D Mədinə. Açıq 2 böl açıq 4 bərabərdir 2, bəli. Düz deyir. Nəyə görə? Düz deyir. Çünki moluna görə biz bilirik axı bunun molu 2-dir, bunun molu 1-dir. Bu bundan 2 dəfə çoxdur. Ondan 2 dəfə çox olduğuna görə Mədinə tam haqlı. Yazırıq A-2. Bildiniz də niyə elə dedi? Çünki moluna görə bu bundan 2 dəfə çoxdur. Onda bunu buna böləndə bunu verir. Bəli. İndi buradan A-2 bərabərdir 2A-8. Mədinə sən də iştirak edərsən indi testlərdə. A nəyə bərabərdir buradan? A bərabərdir 6. 6 6-ya. A eləyir 6. Bura 6-dırsa, onda yerinə qoysaq, 6-dan 2 çıxanda neçə edir uşaqlar? 4. Bəli. B-nin də molu buna bərabərdir axı. Bura nədirsə bu da olacaq. B də 4 olacaq. Bizdən də B-nin hazır düz. Yəni baxın uşaq. Görün tam aydın oldu bu. Mədinə sən də testlərdə iştirak edir.